Salam bir daha, hörmətli tamaşaçılar. Telestadionun ikinci hissəsində mən hər birinizi salamlayıram və qeyd eləyirəm ki, ikinci hissədə biz, ilk hissədə daha doğrusu biz keçirilmiş qarşılaşmalara nəzər saldıq. İkinci hissədə isə keçiriləcək qarşılaşmalar üçün proqnoz və təxminləri sizin diqqətinizə çatdırmaq istəyirəm. Və əvvəlcədən qeyd eləyirəm bunu ki, hörmətli valideynlər, nəzarət etsəz 18 yaşı tamam olmamış uşaqların belə deyək, bu hissəni izləməsi tövsiyə edilmir. Ona görə uşaqları televiziya ekranı qarşısından çəkin. Hər halda futbol proqnozu əvəzkarları isə gözləriniz və qulaqlarınız bizdə olsun. Çünki yaxın 10-15 dəqiqə ərzində biz Samirlə çox maraqlı proqnozlar, analizləri sizin diqqətinizə çatdıracaq. Salam Samir, xoş gəlmişsən. Sağ olun. Bütün tamaşaçıları və futbol sevərləri salamlayıram. Arsenal-Tottenham qarşılaşmasından nə gözləyirsən, hansı hesab qeydə alına bilər? Arsenal hal-hazırda turnir cədvəlində 8-ci yerdədir. Tottenham klubu 7-ci yerdədir. Bu turnir cədvəlindəki yerdən asılı olmayaraq, bu iki klub da London klubudur. Bunlar arasında keçirilən bütün oyunlar gərgin mübarizə şəraitində keçir. Arsenal, mən bu oyunda Arsenaldan çox şey gözləyirəm. Arsenalın qələbəsini daha çox gözləyirəm. Ona görə Arsenalın güclü hücum xətti var. Qəşən gözəl ataqlar qurur, səviyyəli ataqlar qurur. Yəni, müdafiədən hücuma tez çıxan komandadır. Yəni, ona görə mən Arsenalın bu oyunda qələbə qazanacağını çox ümidlənirəm ki, Arsenal bu oyunda qalib gələcək. Arsenal bu oyunda qalib gələcək deyirsən. Mən bu komandaları elə də yəni açıq deyəcəm, incələməyə çox vaxtım olmayıb. Mən Arsenaldan ehtiyat eləyirəm və mənim üçün qorxulu komandalar siyasındadır. Çünki götürək Schalke ilə son Çempionlar Liqası maçını. Komanda 2-0 hesabı ilə öndədir və 2 gol buraxdı daha sonra. Bu ola bilsin ki, uyğunlaşma hələ ki tam olaraq olmayıb bu komandada. Yəqin ki, bu bundan irəli gəlir. Bundan başqa son qarşılaşması da elə də asan keçmədi. Elə Premier Liqada da. Ona görə şəxsən mənim belə deyək, bu maç üçün təxminim, mən ilk hissədə bərabərlik gözləyirəm. Yəni mən hesab edirəm ki, ilk hissədə Arsenal və Tottenham komandası hələ ki münasibətləri aydınlaşdıra bilməyəcəklər. Ola bilsin ikinci hissədə mən ona qoşuluram ki, Arsenal bu maçı qalib kimi bitirə bilər. Çünki Arsen Wenger həqiqətən də yaxşı komanda formalaşdıra bilib. Bu oyun həm də çox qollu oyundur. Bu oyunda 1-2-3 top olmayacaq. Bu oyunda çox qol olacaq. Mən deyim, çox qollu oyundur.